Dünyanın buğda ixracının 25%-ndən çoxu Rusiya və Ukraynanın payına düşür. Həm iki ölkə arasında müharibə, həm də Amerika Birləşmiş Ştatları və Avropanın Rusiyaya qarşı sanksiyalar tətbiq etməsi taxıl bazarında qiymətlərin artmasına səbəb ola bilər. Azərbaycan hər iki ölkədən taxıl idxal edir, bəs belə vəziyyətdə alternativ hansı yol ola bilər? Taxıl olan tələbatımız hansı ölkələr hesabına ödənilə bilər? Növbəti suyetimiz bu barədədir, izləyəcəyik. Dünyanın 2 ən böyük buğda satan ölkəsinin birinin ərazisində savaş gedir. Digərinə qarşı isə sərt iqtisadi sanksiyalar tətbiq edilir. Rusiya əvvəlkindən daha az 35 milyon ton dənli bitki, 27 milyon ton taxıl ixracını proqnozlaşdırır taxıl ixracına görə birinci yerdə olan Rusiyadan ölkəmizə il ərzində 293 milyon dollarlıq taxıl idxalı olunur. Azərbaycanın buğda yolan tələbatı 3,2 milyon ton təşkil etsə də, bu tələbatın 60% daxili imkanlar hesabına ödənilir. Yerdə qalan 40% lik tələbatın böyük bir hissəsi Rusiya, digər hissələri isə Ukrayna və Qazaxstan hesabına ödənilir. Münaqişə ilə bağlı Ukraynadan taxıl idxalı mümkün deyil. Rusiya isə taxıl ixracını azaldır bəs Azərbaycan taxıl olan tələbatı hansı mənbələr hesabına ödəyə bilər? Avropa İttifaqı ərazisindən, eyni zamanda da Avstraliya və yaxud Kanada kimi ixracatçılara müraciət etməklə bu boşluqları aradan qaldıra bilərik. Bu illərim Rusiya'dan biz əldə etdiyimiz və yaxud Ukrayna və Qazaxıstan'dan əldə etdiyimiz məhsuldan məhsullardan əlbəttə ki, baha-başa gələcəkdir. Bu mövsümdə ən azından daxili imkanlar hesabıyla biz bütün boşluqları doldura biləcəyik. Başqa ölkələrdən taxıl baha-başa gəldiyindən digər alternativ variant ölkədə taxıl məhsuldarlığının artırılmasıdır. Bununla ölkəmiz taxıla, xüsusilə buğday olan tələbatın böyük qismini təmin edə bilər. Təbii ki, yeni ərazilər hesabına. Son e, belə deyək, 5 ildə biz təxminən öz daxili imkanlar hesabımızı 30%-dən 60%-a qədər yüksəldə bilmişik. Yenə də bu məhsuldarlığın artırılması ilə və eyni zamanda azad olmuş torpaqları da biz iqtisadi dövrəyə cəlb etməklə hesab edirəm ki, 85%-dən çatdıra bilərik. Sovetlər dövründə də bu ərazilərdə kifayət qədər taxılçılıq inkişaf etmişdi. Rəsmi statistika əsaslansaq, o zaman Azərbaycanın xaricdən 1 milyon 300 min ton buğda idxal etdiyini görürük. Ölkənin tələbatı isə 3 milyon 300 min tondan da çoxdur. Rusiya-Ukrayna müharibəsi ərzaq qiymətlərinin artmasına səbəb olacaq. Xüsusən də buğdanın qiymətinin artacağı gözlənir. Ekspertlər hesab edir ki, münaqişə başa çatana qədər ölkənin ehtiyacı ehtiyat kimi topladığımız taxıl hesabına da həyata keçirilə bilər. Məqsəd ondan ibarətdir ki, xarici faktorların aktiv olduğu, buğuzanın dünya bazarı qiymətinin yüksək olduğu, beynəvəldə idxalda çətinlik olduğu hallarda məsələn strateji ehtiyatlardan istifadə etmək mümkün olsun. Baxılan Azərbaycan birmənalı şəkildə bu tip xarici faktorların daxili bazara eləcə də daxili istehlaka təsirlərini minimumlaşdırmağı çalışır. Müharibələr zamanı ölkələr əsas ərzaq məhsullarının ehtiyatını artırır. Ehtiyatı artırılan əsas ərzaq məhsullarından biri məs buğda olur. Bəzi ekspertlər taxıl ehtiyatlarının 9 aylıq, bəzi ekspertlər isə 1 illik olmasını vacib sayır. Azərbaycanda dövlət ehtiyatları agentliyinin yaradılmasında da əsas məqsəd daxili bazarın qısa müddətli mənfi təsirlərindən qorunmasıdır. Zümrüd İbrahimova, Əli Ələkbərov, ATV Xəbər.